Kanalımıza hoş gelmişsiniz. Bizi izleyerek en son haberlerden haberdar olun. Azerbaycan Silahlı Qüvvələri Qədim Xudafərin Körpüsünün üzərində Azerbaycan bayrağını qaldırdılar. Prezident Ali Başkomandan İlham Əliyev bununla bağlı fikirlərini Twitter hesabında yazıb. Azerbaycan Silahlı Qüvvələri Qədim Xudafərin Körpüsünün üzərində Azerbaycan bayrağını qaldırdılar. Eşq olsun Azerbaycan xalqına. Qarabağ Azerbaycandır. Deyə İlham Əliyev bildirib.